dinləyiciləri, mən Samirə, iş başında verilişin xüsusi buraxılışa qarşınızdayım. Mən sözümə Konfutsinin belə bir dəyərli sözü ilə başlamaq istəyirəm. Qadın dünyanın ən gözəl və ən dəyərli varlığıdır. Elə qadınlardan söz düşmüşkən, üçüncü çəkilişimizin mövzusu da gözəl xanımlarımıza həsr etmək istəyirik. Sizinlə birlikdə onları iş başında tanıyaq və bayramlarını təbrik edək. Buyurun, başlayaq. İzləyicilər, Bakı Mühəndisi Universitetində fəaliyyət göstərən xanımlardan biri də Cünel Həsənovadır. O, xarici əlaqələr və layihələrin idarə olması şöbəsində fəaliyyət göstərir. Otağa daxil ol və ona həm söhbət ola. Salam Cünel xanım, necəsiniz? Xoş gəlmişsiniz. Çox sağ olun. Biz iş başında verilişindən sizi narahat edirik. Üçüncü buraxılışımız 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilədir. Və siz də Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirəm. Təşəkkür edirəm, mən də sizi təbrik edirəm. Bütün xanım tələbələrimizi təbrik edirəm. Çox sağ olun. Necə siz işləriniz necə gedir? Yaxşı-yaxşı kür, ya, işlərimiz də qaydasında gedir. Bu semestr artıq biz Mövlana Mübadilə proqramına başladıq. Bilirsiniz ki, fevral ayı Mövlana Mübadilə proqramının elan olunduğu aydı. Tələbələrimizdən təbii ki, müraciətlər var. Eyni zamanda müəllimlərimizdən tələb var ki, Türkiyədə əməkdaşlıq etdiyimiz universitetlərə getsinlər. Orada təcrübə və tədris imkanı əldə edirlər bu sayədə. Çox gözəl. Bəs bu işdə məşğul olmaq, yəni çətin deyilmi xarici əlaqələrlə departamentində işləmək, yəni layihələrin məsələçisi olmaq, yəni ağır deyilmi sizin üçün, yəni bir qadın işləyə biləcəyi bir sahə olduğu üçün onu gedirəm. Təşəkkür edirəm bu sualınıza görə. Xarici əlaqələr sahəsində işləmək əslində çox maraqlıdır. Həm istər yerli tələbələr, istər xarici tələbələrlə sıx ünsiyyətdə olursan. İşin içinə xarici tələbə də girdiyi üçün xarici tələbələrin bütün problemləri ilə maraqlanmalı olursan. İstəyir onların burada günlük yaşamları olsun, istəyir onların tədris problemləri olsun. Bütün problemlərini öz problemin kimi görüb və onları həll etməyə çalışırsan əlbəttə. Təbii ki, qayda qanun çərçivəsində onların sənədləşmə işlərini də davamlı nəzarətdə saxlamalısan. Üstəlik onların Respublikamızda yaşayarkən təbii ki, miqrasiya məsələləri var, onları xatırlatmaq var. Bu məsələlər də bizim şöbənin əməkdaşları çox sıx məşğul olurlar və düzənli nəzarətdə saxlamağa çalışırlar. Sualınıza geri dönsəm, bunu deyim ki, burada işləmək mənə elə gəlir ki, mən beynəlxalq əlaqələr məzunuyam. Beynəlxalq əlaqələrin məzunu olan hər bir şəxs üçün istəyir xanım, istəyir kişi fərq etmir. Çox maraqlıdır ki, belə bir sahədə işləyəsən. Biz eyni zamanda təbii ki, müəllimlərin də mübadiləsi və xarici müəllimlərin universitetə gətirilməsi işləri ilə də məşğul oluruq. Yəni, dünyaya açılmaq, onların təcrübələrini öyrənmək, onların təcrübələrini universitetə gətirməyə çalışmaq və ya gətirmək, bizimkiləri, bizim tələbələri və ya müəllim kollektivimizi, hətta idari personəldə nəzərdə tuturuq burada. Onları xaricə göndərmək bizim üçün zövqdir təbii ki, onların təcrübələrini öyrənmək və onları burada tətbiq eləməyə bacarmaq. Bu çox böyük bir zövqdir, çox böyük bir məmnunluq hissidir. Cüneyt xanım, çox sağ olun bizimlə səmimi söhbət etdiyiniz vaxtınızı bizə ayırdığınız üçün. Mən təşəkkür edirəm, uğurlar arzulayıram, sizə də işlərinizdən müvəqqiyyətlər arzulayıram. Çox sağ olun. Thank you.
Əziz izləyicilər, indi isə daha bir xanım işçi otağın qarşısındayıb. Buyurun, onunla tanış olaq. Salam, Şəfər xanım, necəsiniz? Çox sağ olun. Biz bugünkü verilişimizin mövzusunu 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə seçdik, yəni bu mövzu üzərində. Sizin də bayramınızı təbrik edirik. Sizin də bayramınızı təbrik edirəm. Çox sağ olun. Sizin işiniz nədən ibarətdir? İş prosesiniz, fəaliyyətiniz, o haqda bizi məlumatlandıra bilərsiniz? Bizim elmi tədqiqat işləri şöbəsində, yəni əsas işimiz bizim akademik işçilərimizin, müəllim heyətimizin elmi işləridir və bununla yanaşı elmi tədqiqat şöbəsinin tərkibində Journal of Bakı Engineering University jurnalının 6-cı nüsxəsini nəşr edirik ki, bu jurnalımız international jurnal olmaqla bərabər Azərbaycanda VAK tərəfindən də tanınır. Yəni, bu elmi nəşrlərin, yəni magistr və doktorantların hansı ki müdafiə rəfəsində olan müdafiə rəfəsində olmaq istəyən elmə davam eləmək istəyənlərin mütləq belə bir jurnallarda məqələlərindən çıxmağı vacibdir ki, bunu da Azərbaycanda demək olar ki, bizim universitetdə ən gözəl fəaliyyətə gedir ki, 6 jurnal nəşr eləyirik. Yəni, iş prosesimiz çoxdur. Bəs elmi tədqiqatlar şöbəsində çalışmaq, həm də evlisiniz? Bəli, evlidir. Həm də evlilikdə, yəni evdə ev işlərini görmək, həm də bu şöbədə çalışmaq sizin üçün ağır deyilmi, yəni ikisini bir arada görmək? Yəni, belə, təbii ki, bütün qadınlar üçün ağırdır. Əlbəttə ki, bütün qadınlara, yəni belə işləyən qadınlara yoldaşları dəstək olur. Sağ olsun, mənim yəni yoldaşım bu mövzuda müşə mənə dəstəkdir. Yəni, problem olmur, çox şükür. Yəni, əsas odur ki, ailədə bir-birinizi başa düşüb, davam eləyəsiniz. Yəni, işi sevəsiniz, mən işimi sevirəm. Ona görə mənim üçün heç bir şey problem olmur. Çox gözəl. Çox sağ olun, sənin söhbətiniz üçün bizə vaxt ayırdınız. Bir daha bayramınızı təbrik edirəm. Təşəkkürlər, sağ olun. Sizin də bayramınız mübarək. Bir daha yəni sizin timsalınızda bütün Azərbaycan qadınlarının, universitetimizin qadınlarının hamısının bayramını təbrik edirəm. Daha gözəl nailiyyətlər, uğurlara imza atsınlar inşallah. Çox sağ olun. Təşəkkür edirəm, sağ olun. Əziz dostlar, növbəti səfərimiz müəllimlər otağına olacaq və orada olan müəllimləri biz iş başında tanımaq istəyirik və onun fəaliyyəti ilə tanış olaq. Salam, müəllim, necəsiniz? Sizi qarşıdan gələn 8 Mart günü münasibəti ilə sizə qəlbdən təbrik edirəm. Çox sağ olun, mənim. Siz fəaliyyətiniz haqqında bizə məlumat verə bilərsiniz, yəni hansı fənni tədris edirsiniz? Mən din ədəbiyyatı fənnini tədris edirəm. Maşallah, sinifimdə 80-90% qızlardır, xanımlardır. Şükür Allaha, yəni performanslarla narazı deyirəm. İnşallah bu bayram onlara daha da yaxşı təsir verir, daha çox oxuyarlar inşallah. Çox sağ olun, mənim. İndi isə Sabitə müəllimlə söhbət edək. Sağ olun, necəsiniz? İşləriniz necə gedir, mənim? Təşəkkür edirəm, dərsə girəcəyik. Çox pis vaxtda bizi tutduz müzayibəyə. Türkologiya giriş fənnini tədris edirəm. İndi də hal-hazırda dərsim başlayır. Sizin kimi gözəl xanımlara dərs deməyə gedəcəyik. Xəsənin, siz mənim dərsinizə... Təşəkkür edirəm, sağ olun. Sağ olun, siz necəsiniz? Sağ olun, yaxşı olasınız. Biz elə hamımız hal-hazırda dərsə getməyə hazırlaşırıq. Mən də nitq mədəniyyəti fənnini tədris edəcəm. Təbrik edirəm öz növbəmdə bütün universitetimizin gözəl qız tələbələrini, qadın müəllimələrini və eyni zamanda sizin analarınızı, nənələrinizi bu bayram münasibətilə təbrik edirik. Çox sağ olun. Çox sağ olun. İndi sizə dostlar, növbəti xanımla tanış olaq. Necəsiniz? Sağ olun, yaxşı olasınız. Təşəkkür edirəm. Sizin üzrədə fəaliyyətiniz nədir? Mən də müəlliməyəm, Azərbaycan dili müəlliməsiyəm, Azərbaycan ədəbiyyatı bölməsində. Elə hazırda da dərsim Azərbaycan dili dərsidir, gedirəm dərsə. Mən də öz növbəmdə təbrik edirəm hamını, həm tələbə kollektivi, bütün iş kollektivimizin hamısını, qadın xoşbəxtliyi arzulayıram. Mənim üçün gözəl-gözəl bayramlar arzulayıram. Allah gözəlliklər nəsib eləsin, inşallah hamını. Biz də xoş arzularsınız. Teşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, siz sağ olun. Thank you.
Əziz dostlar, indi universitetimizin gözəl və zərif xanımlarından birinin yanındayıq. Sağ olun, necəsiz? Yaxşı, təşəkkür edirəm. Sizlər necəsiz? Çox sağ olun. İşləriniz necə gedir? İş fəaliyyətiniz, prosesiniz haqqında bizi məlumatlandıra bilərsiniz? Demək belə, ilk öncə sizləri salamlayıram. Xoş gəlmişsiniz. Mən ümid edirəm ki, sadəcə ETV kanalı vasitəsilə deyil, eyni zamanda siz bizə elə tələbələr kimi də müraciət edərsiniz. İşlərimiz yaxşıdır. Siz bilirsiniz ki, bizim fəaliyyətimiz beynəlxalq əlaqələrdir, layihələrin idarə olunmasıdır. Və fəaliyyətimizin bir çox hissəsi də tələbələrə aiddir. Əlbəttə ki, tələbələrimiz olmasa biz də burada olmarıq. Tələbələrimizi xaricə göndərmək, xaricdə təhsillərini davam etdirmələri, mübadilə proqramlarında iştirak eləməli, xarici tələbələrimizlə bizim yerli tələbələrimiz arasındakı münasibət, ünsiyyətin qurulması. Belə, bu şəkildə işlərimiz davam edir. Siz belə bir ağır bir işlə işləyirsiniz, bəs özünüzə vaxt ayıra bilirsinizmi? Mən düşünmürəm ki, iş ağırdır. Əgər sən işini sevirsənsə, o zaman sənin üçün heç bir iş ağır deyil. Əlbəttə ki, biz bura gəldiyimiz zaman sevə-sevə gəlirik. İşimizi sevdiyimiz üçün də düşünmürəm ki, ağırdır. Vaxt ayırmaqsa, əlbəttə ki, mənə elə gəlir ki, hər bir xanım, hər nə olursa olsun, həmişə özünə vaxt ayırmağa imkan tapmalıdır. Və bu da ki, xanımın istisnasız olaraq qaydalarından biri olmalıdır. Çox gözəl. Bizim bugünkü mövzumuz 8 mart Beynəlxalq Qadınlar Günü həsr etmişik və sizi də qarşıdan gələn 8 mart günü münasibətlə səmimi qəlbdən təbrik edirik. Sizə çox gözəl bir ömür arzulayırıq, çox gözəl fəaliyyətləriniz olsun, uğurlar arzulayırıq sizə. Çox sağ olun. Mən də qarşıdan gələn bayram münasibəti ilə bütün xanımları təbrik edirəm, xüsusilə də anaları. Çünki mənə elə gəlir ki, 8 mart bayramını simvolik olaraq biz elə analar günü kimi qeyd eləsək daha gözəl olar və hər bir xanıma da analıq hissini dadmağı arzu edirəm. Uğurlarınızı. Çox sağ olun. Əziz izləyicilər, çəkilişimizi mənə otağında davam etdiririk. İndi isə ziyafət müəllimlə söhbət edəcəyik. Sağ olun, necəsiz? Çox sağ olun, yaxşıyam. Siz necəsiz? Necə gedir işləriniz? Yaxşıdır. Yaxşıdır, işlərimiz yaxşı gedir. Sizin tədris etdiyiniz sahə hansıdır? İngilis dili ədəbiyyatı bölümündə İngilis dili dərsidir. Ədəbiyyat dərsləri tədris edirəm. Çox güzel. Tələbələrlə münasibətiniz necə gedir dərslər ümumiyyətlə? Yaxşıdır. İkinci semestr tələbələr daha çox bakalavr sona çatır, dördüncü kurslarda onların başqa problemləri var, magistr bitirir onların başqa problemləri. Belə fərqli-fərqli işlərinə rastlaşırıq. Bizim bugünkü çəkilişimiz Qadınlar Gününə həsr etmişik. Sizə qarşıdan gələn 8 mart Beynəlxalq Qadınlar Günü münasibətlə səmimi qəlbdən təbrik edirik. Çox sağ ol. Mən də sizi təbrik edirəm. Bilmirəm, yeni verilişinizdir, yenidir, yoxsa nədir, uğurlu olsun işiniz, yəqin tələbəsiniz sizdə. Mən də sizi təbrik edirəm. Sizin timsalınızda başqa qız tələbələrimizin hamısını təbrik edirəm. Çox sağ olun, bizə vaxt ayırdınız, səmimi söhbət etdiniz. Çox sağ olun. Əziz izləyicilər, sizə universitetimizin gözəl müəllimlərinin bir qismini tanış edə bildik və fəaliyyəti ilə yaxından tanış olmaq şansı yaratdı. ETV komandası adından qarşıdan gələn Beynəlxalq 8 mart Qadınlar Günü münasibəti ilə sizi səmimi qəlbdən təbrik edirik. Bayramınız mübarək. Gələn buraxılışlarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.